Hər vaxtınız xeyir. Probleminizi hər zaman işıqlandırmağa hazır olan komandamız bugün də qaranlıq qalan məqamlara aydınlıq gətirəcək. Odur ki, siz də bizə müraciət edin ki, probleminizi işıqlandıraraq onun həllinə kömək edək. Bizə məktub şəklində müraciət etmək istəyənlər üçün ünvanınızı təqdim edirəm. Nərimanov rayonu, Əhməd Rəcəbli küçəsi 221. Məktubda probleminizlə yanaşı ad və soyadınızı, şəxsiyyət vəsiqənizin seriya və nömrəsini və təbii ki, əlaqə telefonunuzu qeyd etməyi unutmayın. Həmçinin bizim 055-510-0202 qaynar xəttimizlə də əlaqə saxlayaraq şikayətinizlə bölüşə bilərsiniz. İndi isə verilişimizə müraciətlərlə bağlı hazırladığımız süjetlərin anonsları ilə tanış olaq. Aliment ala bilməyən Yevlax sakini, yeni məktəb arzulayan kənd sakinləri, təhlükəli Xan Çınarı. Ölkəmizdə bugün aliment ödəməkdən boyun qaçıranların sayı az deyil. Onlar məsuliyyətə cəlb edilsələr də təəssüf ki, bu da bir nəticə vermir. Elə bu məsələ ilə bağlı verilişimizə bir çox vətəndaşlar müraciət edir. Yevlax şəhər sakini Mətanət Qəfərova kimi. O deyir ki, onun keçmiş həyat yoldaşı iki övladına düşən alimenti ödəmir. Şikayətçi ilə İlkin Abbas görüşüb. Qorxu üçünə, bədad üçünə yaşayıram mən. Mənə imkan vermir yine. Vəziyyətim ağırdır, çatıra bilmirəm, elə bilmirəm. Körpə 9-cu sınıf qız uşağıdır. Özüm aparıb, özüm gətirirəm mən. Qorxu üçünə yaşayıram mən uşaqlarım. Gördüyünüz bu xanımın etirazına səbəb keçmiş kürəkəni Pərviz Hüseynov tərəfindən təhdidlərə məruz qalmasıdır. Yəni, müsahibin Bahar İsmayılova belə iddia edir. Belə demək mümkündürsə, ailə hər gün qorxu içində yaşayır. Bütün bunlara səbəb isə kürəkənin övladları üçün ona ayrılan alimenti vaxtlı-vaxtında ödəməməsidir. Qızının haqqını tələb edən qaynana əvəzində təhqir və hədələrə məruz qalır. Belə olan halda Ağbirçay ana çarəni verilişimizə müraciət etməkdə görüb. Qorxu üçün bu dəqiq tobi. Özüm məktəbə aparım. İndi bax, 6-da mən uşağım, nəvəm dalına məktəbə gedəcəm, kursda oxuyur günə. Qorxumdan mən aparım, mən gətirirəm uşağı. 3 dənə uşaqdır, nə ilə dolanmalıdır, nə qədər, mən özümə pensiyanı adamam. Bahar ananın problemləri bununla da bitib tükənmək bilmir. Şikayətçi bildirir ki, qızı Mətanət Qafarovaya övladlarına görə ünvanlı sosial yardım da ayrılıb. Lakin həmin yardımı onun əvəzinə qaynanası alır. Səbəbi isə yardım köçürülən kartın qızın qaynanası tərəfindən əlindən zorla alınmasıdır. Sosial yardım düzətmişəm. Sosial yardımı da tutub alıb əlindən vermir. Mart ayından bəri gəl mən dalaşıb kartını almışam mənim. O birisi aylarını vermir arada kartını. Nəvəm dedi ki, nənə gəldi əlindən aldı ki, verməz sizə o 15 sizə baxıram bir yerinə. Heç olmasa qızın məktəb pulunu yığa. Elə də aldığına çıxdı getdi. İndi deyirik o pulu vermir. Biz öhdəmizə düşəni edib qarşı tərəflə əlaqə yaratmağa çalışdıq. Lakin bütün cəhdlərimiz boşa çıxdı. Bu sujeti hazırlamaqda məqsədimizə gəlincə, təəssüflər olsun ki, alimenti vaxtında ala bilmədiyinə görə verilişimizə müraciət edən tamaşaçıların sayı az deyil. Biz də Bahar xanımı sadəcə bir nümunə kimi çəkib vəziyyətin hüquqi tərəfini təqdim etməyə qərar verdik. Ailənin və ümumiyyətlə bu vəziyyətdə olan digər qadınların nə etməli olduğunu Vəkillər Kollegiyasının üzvü Vəkil Şəfiqə Mibullayeva cavablandırdı. Xanım 3 ildir aliment almır. Buna görə müvafiq icra şöbəsinə, icra məmuruna müraciət eləməlidir. İcra məmuru bu barədə, yəni vətəndaş barəsində icra tədbirləri görməlidir. Aliment ödəmədiyinə görə ölkədən getməsi, məhdudlaşdırılması, əmlakı varsa əmlakı üzərinə həbs, məcburi gətirilmə. Əgər bu hallar heç bir effekt vermədiyi halda artıq icra məmuru inzibati onu həbslə bağlı həbs eləməlidir və ya barəsində məhkəmənin qanun qüvvəyə müşkətnaməsini icra eləməməklə bağlı cinayət işi açılmalıdır. Hüquqşünas həmçinin keçmiş həyat yoldaşı tərəfindən hədə qorxulara, şiddətə məruz qalan Mətanət Qafarovanın bundan sonra nə etməli olduğuna da münasibət bildirdi. Bu təhdidlərlə bağlı mütləq şəkildə müvafiq polis şöbəsinə ərizə ilə müraciət eləməlidir. Müraciətində təhdidlər olduğunu, hədə qorxu olduğunu, onun həyat və sağlamlığına təhlükə yaratdığını, keçmiş həyat yoldaşının bu barədə məlumat verməlidir və məhkəməyə müvafiq qaydada müraciət eləməlidir, ən azından mühafizə orderi almalıdır həmin şəxsdən qorunması ilə bağlı. Hazırda xanımın adına olan kartdan qaynanası istifadə elədiyi üçün xanım ləngitmədən, mütləq şəkildə telefon vasitəsilə də bu ola bilər, müvafiq bankın şöbəsinə əlaqə saxlasın və kartı deaktiv eləsin. Yəni o 1 saat, yarım saat ərzində deaktiv olunacaq bir prosedurdur, kart deaktiv olunacaq. Yəni bu vəziyyətdə müraciət etməli olduğunuz ünvan televiziyalardan öncə məhkəmədir.
Verilişimizi Ağsu şəhər Heydər Əliyev küçəsi 110 ünvanında yaşayan Rəfiqə Əhmədova müraciət edib. O deyir ki, həyətlərində 50-dən çox yaşı olan xan çınarı var və bugün həmin ağac onların həyatları üçün böyük təhlükə mənbəyinə çevrilib. Ağac artıq çoxdandır ki, budanmır və onun budaqları evin divarlarının çatlamasına səbəb olub. Rəfiqə xanım Ağsu rayon icra hakimiyyətinə dəfələrlə müraciət etsə də onun probleminə çarə qılan olmuyor və məhz buna görə də o problem verilişinə müraciət edib. Bax, gördüyünüz bu ağacdır. Bu promoy öz evim, qonşunun həyətinə düşsə, damına düşsə, yəni ki, buna bir reaksiya verən yoxdur da, hər yerə müraciət eləmişəm. İcra, şəhər soveti, yaşıllaşdırma. Gəlib baxan yoxdur da, yəni ki, maraqlanan yoxdur da. Xahiş edirəm sizdən də bu ağaca bir əncam çəkin. Evdə iki körpə uşaqlar yaşayır. Külək olanda qorxusundan uşaqlar qalmır. Mən özüm qala bilmirəm, yaşlı adamam, sonra ailə başçımı itirmişəm. Yəni ki, buna bir reaksiya verin də. Əzəmət və ucalıq rəmzi hesab edilən Xan Çınarının aqibətini Ağsu rayon icra hakimiyyətindən soruşmaq istədik. Amma təəssüf ki, qurumun internet səhifəsindəki göstərilən əlaqə telefonuna cavab verən xanım problem verilişindən zəng etdiyimizi bildirdikdə dəstəyi astı. Bir müddət sonra digər nömrədən əlaqə saxladıqda və özümüzü təqdim edərək həmin xanımdan dəstəyi asmamağı xahiş etdik. Amma təəssüf ki, eyni etinasızlıq bir daha yaşandı. Əminik ki, Ağsu rayon icra hakimiyyətinin rəsmiləri hazırda verilişimizə baxır və qarşılaşdığımız bu xoşa gəlməz hala aydınlıq gətirəcəklər. Rəfiqə Əhmədovanı narahat edən problemə yenidən qayıdacağıq. Beyləqan rayonunun Kəbirli kəndinin yeganə məktəbi qəzalı vəziyyətdədir. Təhsil ocağı 62 yaşı olan tikilidə fəaliyyət göstərir. Məktəbə göz tikən şagirdlər yenisinin tikilib istifadə veriləcəyi günü səbirsizliklə gözləyirlər. Təhsil işıqdır, amma bu işığın hansı vasitə ilə, hansı şəraitdə bizə çatması da çox önəmlidir. Beyləqan rayonunun Kəbirli kənd sakinləri məhz bu məqamdan narahatdılar. Belə ki, övladlarının təhsil aldığı məktəb qəzalı vəziyyətdədir. Söhbət Qarabağ müharibəsi şəhidi Eldar Əliyevin adını daşıyan iki saylı kənd tam orta məktəbindən gedir. Məktəbdə 200-ə yaxın şagird təhsil alır, amma hansı vəziyyətdə? Məktəbin problemlərini direktor İlqar İbadov daha düzgün şərh edir. Bizim məktəb 1959-cu il binasıdır bu bina. Şəraitimiz hərdən artıq ağırdır. Çünki bu bina məktəb binası kimi nəzərdə tutulmuyor. Azərbaycan Milli Elm Akademiyasının Arxeologiya İnstitutu, qədim Beyləqan şəhərinin xarabalıqları olan öyrəngalar tədqiqat aparanda bura muzey olub. Alimlər burada, akademiklər, arxeologlar burada tədqiqat aparırlar. Həmin onlar üçün nəzərdə tutulmuş binadır. 59-cu ildən bu bina tikilib, 92-ci ildə bu göy finiski bina tikilib. Hal-hazırda 200 nəfərə yaxın şagirdimiz var, 12 sinif komplekti, bir məktəb hazırlıq qrupu. Şəlait oldu ki, bunlar standart məktəblərdir, standart siniflərdir. Nətər? 4-53-ün 3-32-yədir, uzunluğu və eyni. Sinifdə də ən azı 18-20-20 uşaq var. Bu yerləşmir. Qışda hələ peç qoylanda, artıq lap bərbat vəziyyətdə olur. Bugünkü bu tələb də, bu zamanın tələbi oldu ki, heç olmasa ölkəmiz inkişaf eləmiş ölkədir. Artıq inkişaf eləmiş ölkələr səviyyəsində çatmış bir ölkə Azərbaycan. Biz də normal cəmaat, uşaqlar normal məktəb istəyir, normal təhsil istəyir. Baxmayaraq ki, sinifimizlərimiz köhnədir, məktəb köhnədir, demək, 1-10-un siniflərdən 77 nəfər hal-hazırda yay məktəbində tədrisini davam elətdir. 77 nəfər bu şəraitdən sonra. Amma saat 11-12 bir radələrində artıq heç bu siniflərə girmək olmaz, inanmırsınız, yoxlaya bilərsiniz. Sakinlər məktəbin çürük döşəməsinin arasından çıxan gəmiricilərin də uşaqların həyatı üçün təhlükəli olduğundan qorxurlar. Həmçinin qırıq, köhnə partalar da ayrıca bir problemdir. Mənim də bu övladlarım burada dərs keçirlər. Mənim qardaşım bu vətən müharibəsində şəhid olubdur. Onun iki övladı da var burada dərs keçməyə, yeni yetmədi. Bunların təhsili biz istəyirik ki, irəli getsin, geri düşməsin. Bizim məktəb şəraitimiz yoxdur. Uşaqlarımız gəlib gedə bilmir. Təhsili biz istəyirik ki, yaxşı olsun, uşaqlar irəli getsin. Ümumiyyətlə, bizim təhsil şöbəsində baxırsınız, binalar uçuqdur, bitdi, birə var. Bu uşaqların
tam dərsdən təmin oluna bilmir, gəlib getməyi var. Biz də istəyirik ki, bir kənd sakini kimi bizim də övlətlərimiz təhsil alsın, qabağa geçsin, dünyada bir çıxışı olsun. Bunların dərs keçməyinə görə biz də istəyirik ki, bunların təhsili ümumiyyətlə yaxşı olsun. Kəbirli kənd 2 saylı orta məsəb qardaşım Eldar Əliyev, şəhid Eldar Əliyev adınadır. Mən siz adiyyatı qurumlardan xarş edirim ki, bizim məktəbimiz bərpa olunsun. 93 ildən elə hər il gəlib vəz verilərkən sikiləcək, amma heç bir şey yoxdur. Belə bir oğlanın adına verilən məktəb bu vəziyyətdədir, göz qabandadır. Mən də adiyyatı qurumlardan xarş edirim ki, bizim məktəbimiz bərpa olunsun. Əhalimiz çoxdur, uşaq çoxdur, sığışmır, köhnə binalardır, uçan binalardır. Bunu gördüyünüz kimi uşağın birini xəsarət etsəm ona kim cavab verəcəkdir? Ona görə də biz istəyirik ki, bizim burada bizim kəndimizdə bir təzə yeni məktəb tikilsin, uşaqlarımız da gözəl təhsil alsın, vətənə gələcək layiqli övlad olsunlar. Kəbirli sakinləri deyir ki, 1992-ci ildə yeni məktəb binasının inşası planlaşdırılıb, lakin bu məsələ bugünə qədər icra olunmamış qalıb. Biz 1992-ci ildə bizə yeni məktəb tikintisi üçün proqram gəldi və kəndimizin ərazisində onun fundamenti hətta gəldi qazıldı, özülü qoyuldu və müharibə, birinci Qarabağ müharibəsi düşəndən sonra o yerdə məktəbin tikintisi dayandı. Tikinti dayanan sonra məktəbin ərazisi həyətyanı sahəyə paylandı getdi və ondan sonra dəfələrlə müraciət edildik, dəfələrlə dedilər 2010-da tikiləcək, 12-də tikiləcək, 14-də tikiləcək və sənədlər də, təqdimatlar da gəldi, amma məktəb tikilmədi. Başqa-başqa ərazilərdə tikildi. Məsələyə aydınlıq gətirmək üçün Beyləqan rayon təhsil şöbəsinə müraciət etdik. Şöbə müdiri Suleddin Əsgərovu dinləyək. Rayon təhsil şöbəsinin tabeliyində fəaliyyət göstərən ümumi təhsil müəssisələrinin təmiri və yenidən tikintisi ilə əlaqədar təhsil nazirinin müvafiq qurumlarına məlumatlar təqdim olunmuşdur. Hesab edirəm ki, növbəti tədris ilində əsaslı təmir, tikinti ilə bağlı müvafiq işlər görüləcəkdir. O cümlədən rayonun Kəbirli kənd 2 nömrəli tam orta məktəbində yenidən tikintisi ilə bağlı müvafiq işlər planlaşdırılır. Kəbirli sakinlərini, övladlarını yeni təhsil ilində yenilənmiş məktəb binasında yola salan görmək ümidi ilə. Problem verilişi olaraq vətəndaşlarımızın şikayətlərini işıqlandırıb onun həll olunmasına çalışırıq və çox istərdik ki, hər bir tamaşaçımızın problemi öz həllini asanlıqla tapsın. Odur ki, məktub şəklində şikayətinizi bizimlə bölüşmək üçün bir daha ünvanımızı xatırlatmaq istərdim. Nərman Frayno, Əhməd Rəcəbli küçəsi 221. Həmçinin bizim 055-510-0202 qaynar xəttimizlə də əlaqə saxlaya bilərsiniz. Və salam, problem verilişi bugünlə işinə yekunlaşdırır. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.